Yemira. Şürtməliyəm onu həyətə, həyətdə gəzə-gəzə yedizdirməliyəm. Necə sətlə ara xala? Yaxşıyam, sən necəsən oğlum? Sənin nə burcu nə qardı? Tofu, pişin belindən düş. Ana bax, itin topunu batır o tərəfə. Bu topu atırlar ki, it qaçıb gətirsən. Sən ara qaçıb gətirirsən. Necə sətlə ara xala? Dedim də yaxşıyam. Eşdim ərindən boşandan sonra baba tirsən. Deməli, biz ona psixoloq aparırıq. Orada da bir psixoloq kişi var, gizlincə bir belə tükürləşdiyi adam var. Bu götür telefonu, onları gizlincə çək. Get həkimə göstər, şantaj elə ki, 50 min manat pul ver, yoxsa bunu sənin arvadıma göstərəcək. Nə danışırsan? O qədər çırptım ki, əsən çəkilsən, əsən şpiyonsan. Mənə baxın, sən Uber qaytardınız 50 mini. Az o 50 minin 50 dərdi var, ara qaytarıram.